Cövdə, çayını təzəliyim. Yox, ehtiyac yoxdur. Onu üstə qalıb soyuyorum. Hatta. Sən nəyin fikrini eləyirsən oğlum? Hı? Nə fikir? Sənin xəbərin yoxdur. Bir yerdən şiş atırsan, yeki oynayırsan, pənz atırsan, da oynayırsan. Bayaq iki dənə saat dönüşünü oynamadın. Nəsə olub sənə? Fikrin nəradadır sən? Yeki atıb şiş oynamıram ki. Nəyin fikrini eləyirəmsə sənə xeyir vədə. Ata olur da səndən. Bəlkə bir can söhbət eləyək. İstəyirsən, laf çıxa həyətdə söhbət eləyək. İkimiz olaq. Hı? Sən nə dərdin var? Nəyin fikrini eləyirsən? Kişi də. Bəlkə kişi söhbət eləyək. Eləyək də, Əmir Teymur, nə eləməyək? O gün orta gələn oğlan vardı ha. Hı-hı. Onun maşınında yaxşı pulu var. Səhərdən onu götür, qoy eləyirəm. Dedim, təklifi sərfəli təklifdir. Gələk fürsəti əldən verməyim. Bayaqdan onu fikirləşirəm. Teymur ki, oğlunun canlandı olsun, əla variant tapdım. Hı-hı. Bu elə bir variantdır ki, buna görə sənə 5 dasta uzmağa hazıram. Görüşdürə. Nə qədər ki, gecdə zəng eləyim, görüşüm, işi dağ eləyim, mənə bağışla. Ləmi? Hə, Cövdət. Bəlkə gec gəldim, qadasına rahat olma. Oldu, yaxşı yol. Firəngiz. Mənim telefonum orada qalıb, onu mənə ver. Gecə vaxtı hara gedirsən? Yenə üzücü nəyə sizlərini salıb, iriş-iriş getdi. Ver telefonu. Nə dedi ki? İndi uzalaşıza, tapa da bilməyəcəm. Ver o telefonu mənə. Yaxşı bu saat. Al. Sənə deyirəm ki, bu küçük harasa dalanı görərsən, bugün də evə gəlməyəcək.